İndi biz ən son məlumatları almaq üçün əməkdaşımız Şöhrət Eyvazova bağlanırıq. Salam Şöhrət, bu ana olan xəbərləri sizdən işləyək. Buyurun. Salam, hər vaxtınız xeyir. Biz dünəndən buradayıq. Dünənki hadisələr haqqında reportajı izlədiniz. Ona görə əsasən bugün burada baş verənlər haqqında və ümumiyyətlə hadisələr haqqında erməni mediasının, erməni mətbuatının şər yaxma kampaniyası haqqında danışacağıq. Onlar Azərbaycan tərəfin yolu bağladıqlarını iddia edirlər və hətta təcili yardım və digər humanitar məqsədlər üçün belə bundan istifadəyə yol vermədiklərini bildirirlər. Amma mən operatordan xahiş edirəm, iri planda göstərsin. Arxada görsəndiyi kimi yolu bağlayan Rus sülməramlarıdır, onların zirehli texnikalarıdır. Hətta xahiş edirəm, bu maşını da göstərsin. Bu bizim media qurumlarının birinin maşınıdır. Gördüyünüz kimi, yəni ermənilərin o zirehli texnikaları ilə burada dayandıqları, biz indi yaxınlaşırıq aksiyaya keçirilən yerə, dayandıqları yerin arasında yerləşir. Və burada ən maraqlı elementlərin birini də sizə təqdim edirik ki, burada bayrağımızdan Azərbaycan əskəri, Azərbaycan vətəndaşının, ekofəallarının silahı, bax gördüyümüz bu bayraqlardır və onları da göstərin, gənclərdir, heç bir silahları yoxdur, ən yaxşı halda silahları çəkdikləri smartfonlar, telefonlardır. Yeni dəyişmə oldu, gördüyünüz kimi burada da xüsusi bir fəallıq var. Rus sülhməramları isə gördüyünüz kimi silahlanıblar. Biz indi nisbətən irəli hissələrə də gedəcəyik. Gün ərzində səhər saatlarından yenə aktivlik burada müşahidə olunur. Əsasən qeyri-hökumət təşkilatlarının, ekoloji sahədə fəaliyyət göstərən QHT-lərin nümayəndələridir. Eləcə də görürsüz könüllü gənclərimiz də gəliblər. Həmin bu aksiyada ekologları, ekofəal gəncləri dəstəkləyirlər. Buradan keçirik. Gördüyünüz kimi bu ərazidə artıq bir izdiham yaşanmaqdadır. Biz sizə bariyerin o bir istiqamətində göstərəcəyik. Bir dəqiqə zəhmət olmasa, bu tərəfdə də yenə göstərdirik. Yenə heç bir, belə deyək, adi gənclərimiz bayraqlarla durublar Rus sülhməramlarının, belə deyək, qarşısında. Reportajlar hazırlayacaq, bizim də qalın, məlumatlar verəcəyik. Təşəkkür edirik Şöhrət ətraflı məlumata görə.